Səudiyyə Ərəbistanı, Misir, Birləşmiş Ərəb Əmirlikləri və digər dövlətlərin Qətərlə diplomatik əlaqələri kəsməsindən sonra Doha sakinləri mağazalarda ərzaq qıtlığı ilə qarşılaşıblar. Bu gün biz burada hər zaman yediyimiz toyuq ətlərindən tapa bilmədik. Məcbur qalıb başqa alternativlərdən almalı olacağıq. Təzə süd tapmaq da çətin məsələdir. Tehranlı siyasi analitik Qətərə qarşı aparılan təcrid etmə siyasətini qınayıb. Suveren ölkəni blokadaya salmaq müharibəyə bərabərdir. İnsanlar bundan ziyan çəkirlər. İran qonşu ölkələrlə əlaqələrini gücləndirmək üçün imkanlar axtarır. Düşünürəm ki, Qətərin cənub, şərq və qərb tərəflərdən blokadaya alınması İrana Qətər hökuməti ilə arasında olan münasibətləri gücləndirmək üçün şərait yaradacaq. Çünki Qətərin yalnızca bir çıxışı olacaq. Bu da İranın yerləşdiyi şimal ərazilərdir. Səudiyyə Ərəbistanın Xarici İşlər Naziri Abdeləl Cubayr İranla sıx əlaqələrin olmasına görə Qətərə qarşı tədbirin görülməsi fikrini müdafiə edib. Biz hər kəsə açıq şəkildə bildiririk ki, İran qeyri-sabit gücə malikdir. İran xaosu təşviq edir. İran dağıdıcıdır və ölümcüldür. İranın bütün siyasəti yaxın şərqdə tərəqiqətçiliyi yaymaq üzərində qurulub. İran yaxın şərq ölkələrini öz təsiri altına salıb Fars imperiyasını yenidən bərpa etməyə çalışır. Bu da qəbul edilməzdir. Lakin İranlı ofis işçisi yaxın şərqdəki ciddi narazılığa görə Birləşmiş Ştatları günahlandırır. Məncə, Amerika Birləşmiş Ştatları pərdə arxasından rol oynayır. Birləşmiş Ştatlar silah sata bilsin deyə region ölkələrində müxtəlif əsaslarla münaqişələr yaradır. Bütün istiqamətlərdən blokadaya salınan Qətər, tranzit üçün İran və İraqın yerləşdiyi şimal tərəfini istifadə etmək məcburiyyətində qalıb. İraqın baş naziri Heydər Ələbədi çərşənbə axşamı bildirib ki, onun ölkəsi yaranmış münaqişədə tərəf tutmayacaq.